Koronavirusa yoluxma sayında arz olunan azalmanın baş verməsi üçün vətəndaşlar həmrəylik göstərməlidirlər. Bunu CBC-yə müsahibəsində millət vəkili Cavid Osmanov deyib. Qeyd edib ki, bir sıra ölkələrdə karantin rejimi erkən yumşaldılsa da, bunun fəsadları özünü yoluxma sayında göstərməkdədir. Millət vəkili Azərbaycanda qərar verilərkən məhz vətəndaşların sağlamlığının əsas götürüldüyünü vurgulayıb. Beynəlxalq praktika onu göstərir ki, ölkələrdə, hansı ölkələrdə ki, vətəndaşlarla dövlət tərəf arasında bir ciddi həmrəlik yaranır və qoyulan qaydalar əməl olunur bu ölkələrdə təbii ki, bu virusa yoluxma halları daha da azalır və nəticə itibarilə ölüm halları da azalır. Bugün Azərbaycanda qarşıya qoyulan məqsəd Azərbaycan vətəndaşının sağlamlığı və salamatlığıdır. Parlament üzvü qeyd edib ki, ölkədə son günlərdə yoluxma statistikasında qeydə alınan rəqəmlər kifayət qədər ciddi vəziyyətdən xəbər verir. Bu, hər bir vətəndaşı narahat edir. Belə olan halda səhiyyə sisteminin yoluxma sayına tab gətirməməsi ehtimalı artır. Məhz buna görə də insanlar həmrəy olmalı, qaydalara riayət etməlidir. Heç bir dünyanın səhiyyə sistemi ümumilikdə bu virusa qarşı aparılan tədbirlərə hazırlıqlı vəziyyətdə deyil idi və istənilən dövlətin bu virusa yoluxma hallarının çox olduğu halda səhiyyə sisteminin çökməsi qaçılmazdır. Və ona görə də hər birimiz Azərbaycan dövləti tərəfindən, Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qoyulan qaydalara ciddi əməl etməklə biz çalışmalıyıq ki, Azərbaycan xalqı, Azərbaycan dövləti, ölkəmiz bu virustan daha az zərərlə çıxsınlar. Qeyd edək ki, ölkədə koronavirusa yoluxmanın artması ilə əlaqədar Goranboy, Göygöl və Mingəçevir şəhərləri, Bərdə, Xaçmaz, Samux, Siyəzən və Şəki rayonlarında, eləcə də Bakı, Cəlilabad, Gəncə, Lənkəran, Masallı, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron rayonunda 5 iyul səhər saat 6-dan 20 iyul səhər saat 6-ya dək xüsusi karantin rejimi tədbiq olunacaq. Bu tədbirlər çərçivəsində 4 iyul gecə yarısından 20 iyul səhər saat 6-ya dək Bakı metropolitenində sərnişin daşıma fəaliyyəti, həftə sonları isə bütün növ ictimai nəqliyyatın hərəkəti dayandırılır.